Bugün Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Tovuz şəhərində vətəndaşlarla görüşüb. Tovuz şəhərində Tovuz, Şəmkir, Gədəbəy, Axstafa və Qazax sakinlərini qəbul edən nazir vətəndaşların telekommunikasiya, internet, poçt xidmətləri, yol təmir tikintisi, yeni marşrut xəttinin açılması, marşrut qrafiklərində dəyişiklik edilməsi, İşə qəbul kimi məsələlərlə bağlı müraciətlərinə baxıb təkliflərini dinləyib. Ramin Quluzadə vətəndaşların müraciətlərinin dəqiqliklə araşdırılması və qaldırılan məsələlərin həlli barədə nazirliyin müvafiq strukturlarına konkret tapşırıqlar verib. Eyni zamanda vətəndaşların müxtəlif təklifləri qeydə alınıb, şikayət xarakterli müraciətlər araşdırılaraq müvafiq tədbirlərin görülməsi üçün nəzarətə götürülüb. Vətəndaşların müraciətlərində qaldırılan problemlərin əksəriyyəti yerində həllini tapıb, görüşdə nazirliyin səlahiyyəti aid olmayan məsələlərlə bağlı müraciətlər isə aidiyyatı qurumlara çatdırılması üçün qeydiyyata alınıb. Həmin müraciətlərin müvafiq qurumlara göndərilməsi təmin olunacaq. Regional səfər çərçivəsində nazir aidiyyatı rayonların telekommunikasiya qovşaqları, poçt filialları, eləcə də dövlət avtomobil nəqliyyatı xidmətinin regional bölmələrinin və tabeli qurumlarının rəhbərlərinin iştirakı ilə müşavirə keçirib. Toplantıda Ramin Quluzadə müvafiq sahə rəhbərlərinə, hər bir vətəndaş müraciətinə fərdi və həssaslıqla yanaşılması barədə tapşırıqlar verib. Şahilə Bayramlı, Kamran Əskiparalı, Səs TV, Tovuz.